Son dövrlərdə Azərbaycanda onkoloji xəstəliklərin diaqnostikasında və aparılan müalicənin effektivliyində böyük nailiyyətlər əldə olunub. Milli Onkologiya Mərkəzinin baş həkimi, Səhiyyə Nazirliyinin baş onkoloqu Azad Kərimli belə deyir. Onun sözlərinə görə nəticədə xəstələrin yaşama müddətini artırmaq mümkün olub. Belə xəstələr arasında 40 il yaşayanlar da var. Xərçəng xəstəliyinin yaranma səbəbi bugün dünyada tam məlum deyildir. Yəni, müəyyən amillər var, müəyyən faktorlar var, risk faktorları vardır ki, bu xəstəliyin əmələ gəlməsində hansısa bir rolu oynayır. Lakin yenə də bununla 100%-li barışmaq o düzgün olmazdır. Yəni, yenə qeyd edirəm, bu xəstəliyin yaranma səbəbi hələ etiyologiyası tam naməlum olaraq bir sir kimi qalır. Elə bir xəstəlik yoxdur ki, birincili olaraq o özündən bir iz buraxmasın. Düzdür, mən razıyam, hər lokalizasiyanın özünə xas olan simptomları vardır. Həkim deyir ki, istənilən nahiyyəyə aid xərçəng yüngül formada olsa belə özünü büruzə verir. Əsas məsələ odur ki, vətəndaş müayinə olunsun. Statistikaya görə qadınlarda süt vəzisi, uşaqlıq boynu xərçəngi, kişilərdə isə ağciyər, traxeya və prostat vəzisinin xərçənginə daha çox rast gəlinir. Odur ki, profilaktika üçün xanımların 35-40 yaşından sonra mamografiyadan keçməsi məsləhətdir. Mamografiya süt vəzisi xərçənginin üzə çıxarılmasının ən müasir və dəqiq metodudur. O qədər profilaktik baxışlar zamanı biz gedirik bölgələrə profilaktik baxışlar keçirməyə. Həmin o profilaktik baxışlar zamanı o insanın heç özünün də xəbəri yoxdur, yaxınlarının da xəbəri yoxdur. Birinci, ikinci mərhələdə biz o işi aşkar eləyirik. Çox nadir hallarda olur ki, birincili olaraq ya qadın, ya kişi nədənsə şübhədən çıxmaqdan ötürü ürəklənsin, gəlsin onkoloji müəssisədə müayinələrini keçsin. Bu çox nadir təsadüf olunur. Biz cəmaat arasında, əhali arasında çox qorxunç bir fikir yaranıb onkoloji xəstəliklərə qarşı. Amma bu belə deyil. Azərbaycanda, xüsusilə də Milli Onkologiya Mərkəzində xəstələrin müayinəsi, müalicəsi üçün hər cür şərait yaradılıb. Bundan əlavə mərkəzin səyyar diaqnostik kompleksi də mövcuddur. İçində rentgen, mamografiya, ultrasəs aparatları, ginekoloji kabineti olan iki maşın may ayından etibarən bölgələrdə profilaktik baxışlar həyata keçirir. İnsan yarandığı gündən digər xəstəliklərlə yanaşı, bu onkoloji xəstəliklər də olub, onkoloji problemlər olub. Lakin yenə deyirəm, bu xəstəlikdən heç də qorxub çəkinmək lazım deyil. Xəstəliyin birinci, ikinci mərhələsində tam sağalmaya nail olmaq mümkündür. İndi üçüncü, dördüncü mərhələləri mən qorxuzmuram. Yox, siz inanın ki, üçüncü mərhələdə xəstə olub ki, diaqnoz qoyulandan, əməliyyat olunandan sonra 17 il bu adam yaşayıb. Və dünyasını da dəyişəndə tamam başqa xəstəlikdən dəyişib. Yəni, belə hallarla biz tez-tez rastlaşırıq. Yenə təkrar edirəm, qorxmaq lazım deyil, sadəcə gəlsinlər, müayinələrini olunsunlar. Onkoloqlar xərçənglə mübarizədə əsas məsələnin maariflənmədən keçdiyini deyirlər. Onlar vətəndaşları orqanizmin hər çağırışına diqqətlə yanaşmağı, hansısa şübhə yarandığı an müayinədən keçməyi məsləhət görürlər. Fərəz Sabirqızı, Əli Surxayoğlu, CBC.